Salam, hər vaxtınız xeyir əziz dostlar. 12 iyul 2024-cü il sizi Alanya Mahmudlar tam mərkəzindən salamlayıram. Az öncə gördüyünüz videodakı gözəl yaşayış kompleksi baxın burada olacaq. İnşaat başlayıb artıq. Çox gözəl bir inşaat şirkəti, top 5-ə daxil olan Alanyanın ən populyar inşaat şirkətlərindən birinin inşaatıdır, binasıdır bura. Full aktiviteli, yəni tam infrastrukturalı gözəl bir yaşayış kompleksi olacaq burada. Aprel ayında inşaata start verilib, 2 il davam edəcək və 2026 apreldə bu inşaat sona yetəcək və gördüyünüz bu yerdə çox hündür mərtəbəli gözəl bir bina inşallah ərsəyə gələcək. 99 mənzildən ibarət olan bina, 2 otaqlı mənzil və 5 otaqlı mənzil, 1+1-dən 4+1-ə qədər müxtəlif mənzillər olacaq, hansı ki qiymətlər 160 min avrodan başlayır. Hal-hazırki vəziyyətdə 160 min avrodur qiymətlər. Zaman keçdikcə, inşaatın davam elədikcə 2-3 dəfə qiymətlər yüksəlir. Bunu da nəzərinizə çatdırım. Hələ ki vaxtdır, hələ ki inşaat yeni başlayıb, bu mənzillərə sahib ola bilərsiniz. Yatırımlıq gözəl mənzillərdir, yaşayış üçün ideal yerdir bura. Baxın, ora Madam Coco-dur, qarşıda Migros-dur, o qəhvəyi rəng olan yer. Dənizə məsafə haradasa 300 metrədir. Qarşıda cümartəsi pazarı yerləşir, ətrafda restoranlar, kafelər, hamısı yaxınlıqda yerləşir və çox böyük ərazisi var yaşayış kompleksinin. Saunası, hamamı, fitnesi, yəni tam infrastrukturalı. Bu inşaat şirkəti onsuz da öz gözəlliyi, binalarının öz xüsusi gözəlliyi, dizayn ilə seçilir. Bu isə onların ən böyük binalarından biri olacaq. Burada sizə göstərim hətta. Mən inşaat şirkətlərinin adını qeyd eləmirəm çox vaxt. Amma buradan sizə göstərəcəm. Baxın, belə gözəl, yaraşıqlı bir bina. Mahmudların tam göbəyində, tam mərkəzində inşallah istifadəyə veriləcək. Artıq satışlar açılıb, satışlar davam eləyir. Əgər premium kompleks, yəni ultra lüks premium bir kompleksdə mənzil sahibi olmaq istəyirsinizsə, mənimlə əlaqə saxlayın və sizə xüsusi endirimlərlə, bir daha qeyd edəm, əgər mənim vasitəmlə gəlsəniz, mən sizə bunu söz verə bilərəm ki, gözəl endirimlər eləyə bilərəm. Bu da bizim öz iş sirrimizdir. Bunu da bilmiş olun. Ona görə bizə müraciət etsəniz, yəqin ki, peşman olmarsınız. Belə, əziz dostlar, Mahmudlarda inkişaf davam edir. Yeni-yeni gözəl binalar ətrafda və inşallah 2 il sonra bu gördüyünüz yerdə də möhtəşəm bir ultralüks bina ucalacaq. Tələsin, belə gözəl mənzillərə sahib olun və Mahmudların dadını çıxardın, istirahatın dadını çıxardın. İndi bu ətrafı da biraz sizə göstərəcəm. Burada Tarma restoranı var, qarşıda Madam Coco, burada da Bermuda restoranıdır. Orada isə çox böyük közət, manqal, oradan videomuz var. Bax belə, bu dəniz yolunu əsas sizə göstərmək istəyirəm. Böyük Migros Market, burada dənizə gedən yol. Yaşayış kompleksi buradadır, oradan çıxırsınız, qarşıda dəniz görsənir, haradasa 300 metrə. Ayaqla 3-5 dəqiqəyə dənizdəsiniz. Belə, əziz dostlar, bununla da sizinlə sağollaşıram. İnşallah növbəti videolarda görüşənə dək. Sağ olun, var olun.